Azərbaycan 19-cu əsrin axırları, 20-ci əsrin əvvəllərində dünyanı heyran etmişdi. Bakı 1902-ci ildə dünya neftinin 50%-ni verirdi. Lakin eyni zamanda milli burjuaziyada formalaşırdı ki, bu da bilavasitə Azərbaycanın mənafelərinə uyğun gəlirdi. Azərbaycan xalqı dünyanın nadir xalqlarındadır ki, dünya mədəniyyətinə, dünya elminə və ümumiyyətlə dünya sahibkarlıq işinə çox böyük töhfələr verib. 19-cu əsrin əvvəlində Şimali Azərbaycan işğal olunub Rusiya imperiyasının müstəmləkəsinə çevrilməsinə baxmayaraq, bu millətin istedadı övladları özlərini hər sahədə göstərə biliblər. Və əgər sahibkarlıq sahəsindən söhbət gedirsə, onların ən görkəmli nümayəndələrindən biri Ağa Musa Nağıyevdir. Yəni, Ağa Musa Nağıyevi qısa səciyyələndirsək, onu yalnız milli sahibkar kimi deyil, iri zəngin sərvət sahibi kimi deyil, ilk növbədə cəmiyyətin, xalqın faydası üçün gördüyü işlərlə səciyyələndirməliyik. Hərçənd, Ağa Musa Nağıyevin elə sahibkarlıq fəaliyyəti, onun sərvət sahibi olması, iqtisadiyyatın müxtəlif sahələrində geniş fəaliyyəti olan bir şəxs kimi rolu da birbaşa yenə də Azərbaycan xalqının, belə desək, həyatında çox mühüm bir rol oynamış, Azərbaycan dövlətçiliyində mühüm bir səhifə təşkil etmiş, Azərbaycan Cümhuriyyəti dönəmində belə iqtisadiyyata fayda verəcək yönləndə biz onu qiymətləndirməliyik. Mən onun təbliğatı ilə məşğul olmuşam, çünki Azərbaycan Ağa Musa Nağıyevi tamamilə unutmuşdu. Və yönəltdim fikirlərimi, kitab yazdım, bilmərəkdən demək olar ki, indi deyə bilərəm ki, əsl yazıçıya çevrilmişəm. 1990-cı ildə məqalələr yazmağa başladım. Məqalələrin ardıca gedirdim. O vaxt belə Sovetin ruhu mənim beynimdə qalmışdı. Yəni, özüm gedirdim, cavablarını alırdım, mənfi cavablar çox alırdım. Qəzetlərdə çap olunan verdiyim məqalələrdə dəyişikliklər edirdilər. Belə çətinliklərə çox rast gəlmişəm. Amma elə bir də gördüm, qapını döyən olub, jurnalistlər gəlir, məni axtarırlar. Elə-elə mən Arenaya atıldım və 2006-cı ildə ilk kitabım çıxdı. Xalq üçün ömrünü şan kimi əridən. Məni sevənlər bu günləri əvvəlcə Ağa Musanı dərk edirlər, ondan sonra isə sevgilərini, hörmətlərini mənə bildirirlər. Azərbaycan Yazıçılar İttifaqının üzvüyəm, Jurnalistlər İttifaqının birliklərinin üzvüyəm, Yeni Azərbaycan Partiyasının üzvüyəm. Bəlkə də Dilara xanım olmasaydı, Ağa Musa Nağıyev haqqında o qədər də geniş məlumatlar bugün geniş oxuculara, ictimaiyyətə çatdırılmazdır. Çünki o bütün fəaliyyətini, demək olar ki, elmi fəaliyyətini məhz bu istiqamətə sərf edib. Və o qədər zənginliyi var ki, Ağa Musa Nağıyevin, onun açılmamış, hələ o qədər deyilməmiş, o qədər yazılmamış səhifələr var ki, çox maraqlı bir insan olub. Həyat çox maraqlı bir insan olub. Gənclər üçün xüsusilə örnək olacaq bir sahibkar olub, bir milyonçu olub. Və bugün də Bakıda Azərbaycanın çox görkəmli sahibkarları var. Bunlar üçün də onların həyat yolu bir nümunə olmalıdır. Əgər Ağa Musa Nağıyev haqqında ən azından tarix dərslikləri səviyyəsində cəmiyyətimiz bilgili idisə, mütəxəssislər isə təbii ki, daha geniş bilgi sahibi idisə, amma cəmiyyətin geniş sosial təbəqələrini əhatə edən və uzun davamlı olaraq Ağa Musa Nağıyev haqqında bilgilərin əldə edilməsində mühüm rol oynayan təbii ki, Ağa Musa Nağıyevin nəvəsi Dilara xanım Nağıyeva Muxtarovadır. Mən xüsusi olaraq bunu qeyd edirəm, bu iki familiyanın soyadı. Çünki artıq Nağıyeva soyadı ilə Dilara xanım o qədər daha çox tanınır ki, bu da onun birbaşa elə Ağa Musa Nağıyevin həyat və fəaliyyəti ilə bağlı apardığı fəaliyyətindən irəli gəlir. Onun nəslinin davamçısı olan, onun uğrunda, belə deyim ki, öz ömrünü şam kimi yandıran, əridən bizim əziz Dilarə xanımımız, Dilarə Nağıyevanı mütləq adını çəkməliyik və onun təəssüfkeşliyi, onun bir övlad borcu
sayəsində bu gün Ağa Musa Nağıyev həqiqətən də bizim hər birimiz üçün bir zamanlar etdiklərinin əvəzini alır. Bu gün xalqımız Ağa Musa Nağıyevi hörmətlə anır. Ağa Musa Nağıyev kimi insanların gələcək nəsillərə çatdırılması, Ağa Musa Nağıyevin gördüyü işləri çoxları üçün Darxanın fəaliyyəti nümunə olmalıdır. Çünki çox sevinirəm ki, mənim xalqımın belə nəcib bir xanımı vardır ki, o ulu babasının xatirəsini əzib tutur, mübarizə aparır. Bu adı məsələ deyil. Sovetlər dönəmində siz bilirsiniz ki, bəyzadələr, ali zadəgan nəslinə sahib olan insanların varisləri mövcud ideoloji durumda, mühitdə təbii ki, çox qabarıq surətdə öz kimliklərini, keçmişlərini biruzə vermirdilər. Amma Dilara xanım da o nəsildəndir ki, bu, yəni, bu yalnız Dilara xanımın taleyinə düşən bir həyat deyil. Bu çox milli sahibkarlarımızın, çox represiya uğramış şəxsiyyətlərimizin övladlarının, varislərinin yaşadığı bir həyatdır. O sürgün həyatı, o represiyalar, müxtəlif yer dəyişmələr, bunların hamısı Dilara xanım da yaşayıbdır. Atam elə uşaq yaşlarından aktyorluqla, rejissorluqda, səhnə həyatı ilə çox maraqlanırdı. Bununla əlaqədar o Bakı Teatr Texnikumunun iki fakültəsini bitirmişdi, rejissorluq və aktyorluq fakültələrini bitirmişdi. 1928-ci ildə ailə həyatı qurur. Anamla evləndikdən bir il keçməmiş o Azərbaycanı tərk etməli olur, dırnaq arası. Yəni ona burada imkan yaratmırdılar. Uzun müddət Mərkəzi Asiyada yaşamaq məcburiyyətində qaldı. 5 evlad sahibi olubdu. Mən 5-ci evlad idim Dərbənddə 1940-cı il, mayın 23-ündə orada anad olmuşdum. Və ondan sonra atam deməli, Azərbaycanlı rayonlarına üst tur, ona tapşırıq verilmişdi ki, yavaş-yavaş yəni rayonlardan üzü Bakıya gəlməliydi. O Sabirabadda, Əli Bayramında, Qubada, Neftişalada, Məskunlaşa teatr işini davam edir. Bizim görkəmli ictimai xadimimiz, yaşı, həkim, publisist Nəriman Nərmanovun 1906-cı ilin martında Ağa İsmail Nağıyev haqqında bir məqaləsi vardır. Onun adı Təəssüfdür. Bu məqalədə Nəriman Nərmanov Ağa İsmail Nağıyev haqqında onu səciyyələndirən elə bir obraz yaradıb ki, bəlkə də o məqalə olmasaydı, heç belə bir gəncin, yəni az yaşında həyatla vidalaşıbdır, o fəaliyyəti haqqında tarix bilgisiz qalacaqdır. Onun o təəssüflə yazdığı məqalə başlayır ki, baxın deyir, qara çərçiviyə alınmış bir elanla üz-üzəyik, yəni Ağa İsmail Nağıyevin vəfatı ilə bağlı bunu yazır. Amma onu necə səciyyələndirir? Səciyyələndirir son dərəcədə dürüst, doğru, xoş məramlı, xoş xarakterli, geniş ürəkli, geniş qəlbli bir gənc kimi. Ziyalılarla, marifçilərlə bir sırada olan, xalq naminə iş görmək üçün can atan bir gənc kimi qiymətləndirir. Mən niyə bunun üzərində dayanmaq istəyirəm? Çünki istər Ağa Musa Nağıyev öz fəaliyyəti ilə artıq tarixdə abidələşən bizim sahibkarlarımızdan, marifçilərimizdən, xeyriyyəçilərimizdəndir. Dilara xanım Nağıyevə də öz fəaliyyəti ilə o abidələşən insan haqqında daha geniş təfərrüatlı bilgi verməyə çalışır, axtarışdadır, arxiv sənədlərində şəkillər, müxtəlif informasiyalarını yeniləyir, hər dəfə kitablar üzərində işləyir və bu kitabların yeniləşən məzmunda çap elətdirir. Amma örnək üçün mən istəyirəm bu məqamın üzərində dayanım. Çünki bizim müasir çağdaş da sahibkarlarımız var, çağdaş xeyriyyəçilərimiz var, marifçilərimiz var. O Ağa Musa Nağıyev kimi milyonçunun bir övladının tutduğu yolu mən istəyirəm qeyd eləyəm ki, Nərmanov qeyd eləyir ki, teatr vasitəsilə teatrı böyüklər üçün məktəb hesab edən ziyalılar içərisində İsmail Nağıyev aktyorluqla, baxın, o, mən deyirəm Dilara xanımın atası Fərəcin o aktyorluğa olan, teatra olan həvəsi. Bunu, bu bağlılığı burada da qeyd eləməliyik ki, elə Ağa Musa Nağıyevin oğlu Ağa İsmail Nağıyev də teatra çox həvəsli bir şəxs olubdur. Və Nərmanov qeyd eləyir ki, o cəmaat teatra necə baxırdı bəziləri? Çox yuxarıdan aşağı mütrüf kişi kimi baxırdılar, onların mütrüf, təlxək adlandıran da olardılar. Amma deyir, Ağa İsmail da digər gənclərimiz kimi bütün
bu min bir əzabla, istirabla hər cür sözü, təhqiri qəbul eləməyə hazır idi, amma bilirdilər ki, bu əməl xalq naminə edilir, xalqın oyanışı üçün edilir. Şəxsən ağa İsmail Nağıyev dükan bazarı deyir gəzərək, sahil boyu deyir gəzərək teatr tamaşalarının biletlərini reallaşdırırdı və o gəlirdən bilirsiniz ki, Nəriman Nərmanov ilk pulsuz o qiraətxananı açan bir şəxsdir. 10 il deyir əvvəl açılmış qiraətxananın daha da davamlı fəaliyyət göstərməsi üçün o əldə olunan o biletlərdən satılmasından əldə olan gəlirdən ora pul ayırırdı. Və onu da xüsusi vurğuluyor ki, ilk müsəlman kitabxanasının, qiraətxanadan hələ söhbət getmir, o artıq açılmışdı. Müsəlman kitabxanasının açılması üçün çox böyük səy əməl sərf eləmişdi və ağa İsmail Nağıyev eyni zamanda çoxlu kitabların, jurnalların deməli alınması, orada o yer alması üçün əlindən gələni əsirgəməmişdi. Örnək olası nədir? Milyonçu övladı hazır o sərvət hesabına yaxşılıq eləmir, özü zəhmət çəkərək, özü teatrlarda, o tamaşalarda ifa eləyərək, o biletləri reallaşdıraraq, o maarifçiliklə məşğul olur. Bax, budur bizim üçün ən böyük örnək. Ona görə təsadüfü deyil ki, sosial-demokrat Nəriman Nərimanov, milyonçu, zəngin övladı olan gənc ağa İsmail Nağıyev haqqında bu qədər belə işıqlı bir gənc üçün, bu qədər xalq naminə deyir, uçmağa hazır olan bir gənc idi, amma tali onun qanatlarını sındırdı və deyir, son dəfə deməli bilirsiniz ki, Odessa'da təhsil alırdı Nəriman Nərmanov. Bir il əvvəl, yəni o hesabla 1905-ci ilin yayında Nəriman Nərmanov vidalaşıbdır ağa İsmail Nağıyevlə. Deyir, o zaman o mənimlə vida sözlərində dedi ki, necə gözəl günlər idi. Görəsən o günlər bir də yəni təkrarlanacaqmı ki, biz birlikdə xalq naminə bu işlərimizi davam etdirək. Təbii ki, o ağır xəstəlik ağa İsmail Nağıyevə o imkanı vermədi. Mən Azərbaycan tarixində ümumiyyətlə ikinci bir Ağa Musa Nağıyev qədər adam tanımıram ki, bu qədər Bakı şəhərini gözəlləşdirən bina tikmiş olsun. Əgər onun heç nəyi olmasaydı belə, təkcə o İsmailiyyə binası, hansı ki, bu dəqiqə Bakının ən gözəl memarlıq abidələrindən biridir, o Bakının bəzəyinə çevrilib. O, bir belə deyim, Azərbaycan xalqının maarifçilik mərkəzinə çevrilmişdir. Orada bir çox Azərbaycan milli demək, demokratik qüvvələrinin təşkilatları yerləşmişdir. Açıq Söz qəzetinin redaksiyası orada yerləşmişdir. Və burada həmin o binada yalnız millətinin gələcəyi üçün düşünən insanlar toplaşmışdır. Əlbəttə ki, ermənilər o binanı təsadüfən seçməmişdir. Mən bizim böyük yazıçılarımızdan biri olan Seyid Hüseynin 20-ci əsrin əvvəllərində Azərbaycan mətbuatında çap olunan məqaləsində oxumuşdum ki, bu 31 martda 1918-ci ildə bina o dərəcədə yandırılmışdı ki, hətta divarlar arasında qoyulan bəzi demək dəmir armaturlar da ərimişdi. Yəni bina böyük güclü şəkildə bir yanğın hadisəsi burada törədilmişdi. Bina böyük zərbə dəymişdi. Sovet hökuməti illərində bina yeridən bərpa olunarkən çox təəssüf ki, o binanın bərpasına bir erməni memarı cəlb olunmuşdu və həmin erməni memarı isə bu binadakı o şərq ornamentlərini göstərən tavanda olan güzgü elementlərini və ərəb-fars dillərində yazılmış Quran ayələrindən düzəldilmiş şəbəkələri bərpa etməmişdi. Həm Sovet hökumətinin ateist xarakterinə nən çıxan erməni, nəinki buradakı o əsgər payına yazılmış o Quran ayələrinin olan sözləri bərf etmədi. Hətta heç bir söz ifadə eləməyən, amma Azərbaycan memarlığında özünə yer tutan o güzgülü ornamentləri də oradakı milli xüsusiyyətlər bilinəcəkdi. Onları da bərf eləməkdən yan keçmişdi. Atam Azərbaycana qayıdandan sonra Sovet rejiminin təzyiqləri daha da o çox hiss edirdi. Ancaq diktə ilə işləyir, iş görürdü, istədiyi yerlərə gedə bilmirdi. Atam ümumiyyətlə Ağa Musa Nağıyev haqqında çox danışmaq istəmirdi. Yəni ki, olub, ölüb, bax, belə bir insanı belə itirmişdik biz. Orta məktəbi qutaranda özümü tənha hiss edirdim. Yelkənsiz qayığa bənzədirdim özümü. Nə arxam var idi, nə dayım var idi.
Amma buna baxmayaraq iki ali məktəb bitirdim. Gözəl həyat yoldaşım, keçmiş Neftçi futbol komandasının məşqçilərindən biri olurdu Muxtar Muxtar. Onunla həyat yoldaşım, gözəl ailəmiz oldu 37 il ərzində. Qurduğumuz ailədə iki evlad yetişdirdik. Oğlum Samir və qızım Könül bugün bizim fəxrimizdir. Ağa Musa Nağıyev haqqında təbii ki, Sovetlər dönəmində də yazılmışdı, bəlli idi. Bu ancaq hansı səbəbdən yazılırdı? Neft sənayesi ilə bağlı, ümumiyyətlə onun iqtisadi fəaliyyəti ilə bağlı məlumat verilirdi, informasiya verilirdi. Düzdür, onun yenə də deməli, o ictimai fəaliyyətinə də toxunulurdu. Və Azərbaycan tarixçilərinin də bu sahədə böyük bir faydası, rolu olmuşdur. Amma kölgədə qalan Ağa Musa Nağıyevin məhz xalqın mariflənməsi, məsi yönündə onun maarifçilik və xeyriyyəçilik fəaliyyəti idi. 2010-cu ildə biz universitetin 80 illik yubileyinə hazırlaşırdıq və buna əlaqədar biz arxiv sənədlərini qaldırdıq. Və onda mən ağamsa Nağıyevin həmin universitet binasının, yəni real uçuruşun binasının tikilməsində nə qədər böyük rol olduğunu bir daha şahidi oldum. Bilirsiniz ki, həmin binanın tikintisi Bakı quberniyasının sifarişi ilə olub. Qullar da o Qafqaz canişi tərəfindən ayrılmış. Fristan gələn bir məktubla biz tanış olduq. Dərilib ki, niyə gecikir tikinti? Və indi pul qutarıb binanın tikilməsinə əlavə və s. Bina tikilib, amma üçüncü mərtəbəsi yarımış qalıb. Bununla bağlı həmin o məktubda göstərilib. Bununla bağlı biz Bakı milyonçularına müraciət etdik. Və bununla əlaqədar olaraq Hacı Musa Nağıyev tərəfindən bir məktub almışıq, rəsmi müraciət almışıq ki, mən o yarımçıq qalan hissənin, xüsusilə üçüncü mərtəbə ilə bağlı, vəsaitini ödəməyə hazırım. Amma mənim bir neçə şərtim var. Və bu şərtlər də göstərir orada. Birinci, realın 3 il işdə müsəlman uşaqları da oxumalıdır. İkincisi, yazıb ki, bu uşaqlar, yəni müsəlman uşaqları pullu oxumalıdır. Əgər pul ödənilirsə, deməli, orada təhsil olmalıdır. Bu uşaqlar məsuliyyətini artırmaq üçün yəqin ki, bu fikri yazıb. Və nəhayət üçüncüsü, bu binanın ən görkəmli yerində mənim və oğlum İsmailin portretləri asılmalıdır. Azərbaycan xalqının maariflənməsində əsasən üç vasitədən istifadə olunurdu 20-ci əsrin əvvəllərində. Bu ilk öncə mətbuat, teatr və məktəb idi. Bu üç sahədə isə, bax, bu üç vasitə ki, hansı ki Azərbaycan xalqının oyanışına xidmət edirdi, bu üç istiqamətdə biz Ağa Musa Nağıyevin xeyriyyəçilik fəaliyyətini görürük və bu çox önəmli bir amil idi. Çünki sonradan bunlar strateji əhəmiyyətli xeyriyyəçilik idi. Bu yalnız cari xarakterli deyildi, zamanına hesablanmamışdı. Həmin o insanlara ki, onların təhsilinə sərmayə qoyulurdu, o sahələrə sərmayə qoyulurdu ki, o artıq insanlarda milli məfkurənin formalaşmasına gətirib çıxarırdı. Və bu milli məfkurənin formalaşması, milli şuura malik insanların öz xalqını tərəqqiyə çatdırmaq yönündə fəaliyyəti sonralar bizim Azərbaycan Cümhuriyyətinin elan olunmasında, var olmasında və inkişafında mühüm rol oynamışdır. Və ona görə də bizim milli sahibkarların, o cümlədən Ağa Musa Nağıyevin xeyriyyəçilik fəaliyyətinin maarifçilik məzmununa nəzər saldıqdan bir çox şaxədə onun əhəmiyyətini, rolunu biz qeyd eləməliyik. O insanlar milləti üçün yaşadı. Ağa Musa Nağıyev, Murtuza Muxtarov, Hacı Nəbdan Tağıyev, Şəmsi Əsədullayev, İsa bəy Hacinski, Dadaşov qardaşları, Quliyev qardaşları. Bunların hamısı öz vəsaitlərinin, öz şəxsi istəkləri üçün deyil, milləti üçün sərf elədi. Və ona görə də hətta Sovet dövründə dövlət idarələrində çalışan bir çox insanların təhsil olmasında həmin şəxslərin çox böyük fəaliyyəti var. Nərimanovun təhsil olmasında, Mir Əsədullah Mir Qasımovun təhsil almasında, Əziz Əliyevin təhsil almasında, o dövlət xadimlərinin yetişdirilməsində Nağıyevlərin, Tağıyevlərin, Aşurbəyev qardaşlarının çox böyük xidmətləri var. Bu iki insan haqqında etdiklərimi hesaba gətirsəm, çox eləmişəm, amma mən elə gəlir ki, azdır. Çünki onların Musa Nağıyevin qoyduğu 98 binanı 413 milyon qızıl pulu və atamın əsərlərini, satirik şeirlərini
yazdığı ssenariləri, onları mən də bilirəm ki, heç bir pulla almaq, geri qaytarmaq mümkündür. Bildiyiniz kimi 1919-cu il martın əvvəlində vəfat edibdi Ağa Musa Nağıyev və hələ Azərbaycan Cumhuriyyətinin heç bir ili də tamam olmamışdı. 1919-cu il martın 4-də Ağa Musa Nağıyev rəhmətə gedərkən çox təntənlə surətdə onu yerdən götürüblər, amma imkansızlıq ucbatından onu Çəmbərəkən qəbristanlığına dəfn edirlər və bir əmanət daşı qoyurlar ki, hacansa bu Kərbəlaya İsmail oğlunun yanında dəfn olunacaq. 1931-ci ildə Kirov parkı salınarkən xəbər gəlir, o zaman Ağa Musa Nağıyevin qardaşı Ağali Nağıyev sağ idi. Onun əli ilə o deməli nəşi oradan çıxarılır, aparılır, Biləcərdə proparka deyilən qəbir sandıqda basdırılır. 1931-dən 1938-ə qədər orada qalır o yenə əmanət başdaşı dinlər ki, haçansa Kərbəlaya gələcək. Halbuki Kərbəla haqqında söhbət tamamilə aradan götürülmüşdü, çünki imkan yox idi. Atamın imkanı yox idi. Və 38-ci ildə xəbər gəlir ki, proparka qəbir sandığı sökülür. Onda atam anamı gizli yollarla Bakıya göndərir. Gecə ikən lampa işığında, hətta kəfən də olmur, anam balış üstündə onun sümüklərini yığır, nəşini yığır və Biləcərdə dağ üstü qəbir sandıqda rahat hala gətirir. Üçüncü dəfə orada dəfn edirlər onu. Və 1992-ci ildə mən bu işə qatışanda qardaşım Rauf, bacım Solmaz xan belə qərara gəldik, bir ağdaşdan edək. Yasaq idi bizi, ya nə yaxınlaşırdıq, nə gedirdik. Açığı deyim ki, nə Quran oxuduranı var idi, nə də gedib ziyarət edəni. Çünki çox gizli yollarla anam hərdən bir özü gedərdi, bizi qoymazdı, yaxın qoymazdı. Və 92-ci ildə anam bizə o qəbri göstərəndə biz özümüz dəhşətə gəldik ki, milyonçunun qəbri bu cür halda, bir dənə balaca daş. 98-ci ildə biz istədik onu ağ daşla gördürək. Hacı Əvəz xeyriyyətçi bizə kömək etdi, onun köməkliyi ilə. Biz oradan onun yenidən nəşrini çıxartdıq, 4-cü qəbrə, yəni girəcəkdə. Bir nəqədə icra kəndində bizə yer verdi. Və ondan sonra alınan çox uzaq yanına gedirik, hər il onun il dönümünü, anadan olunan gününü orada qeyd edirik. Və 2016-cı ildə Binəqədə İcra Hakimiyyətinin təşəbbüsü ilə və xeyriyyəçi iş adamı Muxtarzadə bizə kömək etdi və biz qəbrin üstündə büstü quruldu. Bakı milyonçusu Azərbaycan xalqı üçün, Azərbaycan üçün, Bakı üçün bu qədər işlər görmüş insanın məzarının burada olması çox mühüm əhəmiyyət kəsb eləyir. Yəni bizim indiki nəsillərə onun tanıdılması üçün. Və Biləcərdə o dəfn olunub sonuncu məzarı Biləcərdə yerləşir. Mən çox ehtiramla bu yaxınlarda 2016-cı ildə onun məzarının üstü yenidən bərpa olundu, məzar üstü abidəsi düzəldildi. Və onun məzarının üstündə onun büstü qoyuldu, o büstün heykəltaraş Azad Əliyevdir, o təşəbbüsü və qəbir üstü abidə xeyriyyəçi insanların vəsaiti hesabına görülüb, təşəbbüs Dilarə xanımın olubdu və 2016-cı ildə o büstün açılışı olub, çox maraqlı bir tədbir keçdi. Üstü ilə daha çox da indi bu nəvəsi olmasına baxmayaraq, həm də Dilarə xanım bir Azərbaycan vətəndaşıdır, yəni o bizim milli mənəvi dəyərlərimizə bir növ öz töhfəsini veribdir və Biləcəri ilə Ağa Musa Nağıyevin adı daim bağlanıb belə. O orada dünyaya gəlib, orada da son mənzildə qovuşub. İnsanlar təbii ki, bu dünyadan gec-tez köçməli olurlar, amma qalan əməldir. Qalan əməldir və mən Dilarə xanım Nağıyevanın nümunəsində də bir istəyirəm örnəyi göstərmək. Çünki tədqiqatçılar təbii ki, müxtəlif problemlər üzrə işləyirlər, ayrı-ayrı şəxsiyyətlərimizin həyat fəaliyyətini öyrənirlər. Amma buna dəstək verən bir amil də olur, yardımçı amil. Və mən bu son müstəqilliyimizin bərpasının 30 artıq ili yaxınlaşır. Bu müddətdə çox fikir vermişəm, müşahidə eləmişəm ki, həmin o görkəmli şəxsiyyətlərin, ailələrinin üzvləri, varisləri bu məsələlərə yardımçı olduqda, israrlı olduqda, davamlı olaraq o fəaliyyəti göstərdikdə daha çox səmərə əldə etmək olur. Yəni, Dilarə xanım da bax bu nümunələrdən birini göstərir ki,
lazım deyil gözləmək ki, haçansa kimsə yəni xüsusi olaraq bir tədqiqat işi apararaq elə Ağa Musa Nağıyevin nümunəsində bu şəxsin fəaliyyətini daha dərindən xüsusi tədqiqat obyektinə çevriləcəkdir. Amma elə o öz fəaliyyəti ilə öz tövbəsini verir. Burada bir də bilirsiniz nə mühüm məqam var. Biri var ki, tarixçi sırf sənədlərin gözü ilə, yazılı mənbələrin gözü ilə o tarixi araşdırsın, şəxsiyyətin fəaliyyətini. Bir də var, dediyim kimi, ailə yaddaşından gələn informasiyalar və Dilarə xanım o şəxslərdəndir ki, birbaşa nəvə kimi varisdirsə, digər tərəfindən o ailədə, ailə yaddaşında, qan yaddaşında, şifahi yaddaşda yaşanan informasiya ilə əldə olunmuş sənədlərin verdiyi məlumatları müqayisə etmək üçün, nəyin doğru, nəyin yanlış olduğunu ayırt etmək üçün nə qədər deməli o Dilarə xanımın bu 30 ilə yaxın müddətdə apardığı fəaliyyətin önəmi vardır. Dilarə Nağıyeva, bax, bu işlərdə müstəsna xidmətlər göstərir. Eyni zamanda o, həm də təhsil Ağa Musa Nağıyevi tədqiq eləmir axı. O Ağa Musa Nağıyevlə bərabər həmin dövrü tədqiq eləyir. Eyni zamanda digər Bakı milyonçularını təbliğ eləyir. Eyni zamanda o, Bakı milyonçularının xidmətlərini insanlara təbliğ eləyir, araşdırır, təqdim eləyir. Və bu çox mühüm bir faktordur. Və eyni zamanda o, bu işdən ləzzət alır, yorulmur. Musa Nağıyev mən 20-ci əsrin dəyərli millət oğlu adlandırıram. Çünki onun xeyrxah işləri çox olmuşdur. Allah bizim dövlətimizi qorusun ki, bizim dövlətimiz də bundan sonra da güclü sahibkarlar sinifinin formalaşmasını təmin etsin və həmin sahibkarlar da öz sosial məsuliyyətlərini daha şərəflə, daha belə yüksək səviyyədə yerinə yetirsinlər və bu zamanda olan bizim Ağa Musa Nağıyevin də o xoş əməllərini qoruyub saxlasınlar və ondan nümunə götürsünlər. Nə Dilarə xanımın fəaliyyətini Ağa Musa Nağıyevdən kənarda təsəvvür eləmək mümkün deyil və yaxud da biz onun yaratdığı cəmiyyətdə də məsələ Ağa Musa Nağıyev adına bilirsiniz ki, Azərbaycanın o milli dəyərlərini təbliğ edən cəmiyyətin təsis etmişdir. Bu da bir maarifçilik məzmunlu bir cəmiyyətdir. Azərbaycan Respublikası Prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurası sağ olsun ki, keçən ki qrant müsabiqəsində biz qalib gəldik və onun haqqında sənədli film şəklində nurlu əməllərin işığında. Bu filmin rezonansı çox böyük oldu. Mən deyərdim ki, fəxrlə, qururla deyərdim ki, 7-ci kitabım Hər Ömür Bir Tamaşa, bir də bu filmi 17 təqdimatını mən keçirdim il ərzində. Azərbaycan Respublikasının Prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının sədri Azay Quliyevin, eləcə də Azərbaycan Respublikası Milli Məclisinin Mədəniyyət Komitəsinin sədri Qənirə Paşayevanın 80-lik yubileyim ərəfəsində məni fəxri fərmanla təltif etmələri yadda qalan bir mükafat oldu. Deyilən xoş sözləri həyatımın uğurları kimi qəbul etdim. İllərdir mən o xanımda üzündə həmişə gülüş görürəm, həmişə bir çox gözəl aura gəlir. Əlbəttə ki, belə də olmalıdır. Gör, kimin nəvəsidir? Musa Nağıyevin nəvəsidir. Təbii ki, onun nəvəsi də belə bir gözəl xanım olmalıdır. Mən Dilarə xanıma ancaq can sağlığı arzulayıram. Bax, o üzündəki gülüş, səmimiyyət həmişə həyatına səpələnsin, bütün dünyasına səpələnsin. Can sağlığı arzulayıram, uzun ömür arzulayıram. Kaş ki, belə insanlar çox olsun həyatda. Bugün mən Dilarə xanım Nağıyeva böyük minnətdarlıq demək istəyirəm. Çünki Musa Nağıyev haqqında Azərbaycan tarixşünaslığın ilk kitablarını, film, konfranslar, görüşlər, milli dəyərlərin qorunması, ictimai birliyin formalaşması və fəaliyyəti Dilarə xanımın böyük zəhməti əsasında hamısı qurulub və inkişaf eləyir. Və mən ona müvəffəqiyyətlər arzu eləyirəm. Və əlbəttə ki, xeyriyyəçilər, mesenatlarımız, bir gecədə milyonları, milyardları əllərindən çıxan, zəngin ikən dilənçi vəziyyətinə, Rus rejimi tərəfindən, Sovet imperializmi tərəfindən dilənçi vəziyyətinə salınan o böyük insanların bugün yəqin ki, ruhu sevinir, ruhu şaddır. Çünki
onlar bugün azad, müstəqil bir ölkədə layiq olduqları yerdədirlər. Bir şey qeyd edim ki, mən onun bütün medallarında emblem var. Deməli, Hambal şələsinin kənarlarında saman kələngləri, orada da isə MN. Yəni, o atasının saman satan, özünün isə Hambal olduğunu heç vaxt yaddan çıxartmayıb, inkar etməyib və yaddaşında həqiq edib. Yəni, mən onu möhür kimi qəbul edəmişəm, onun binalarının üzərindəki möhür kimi qəbul edəmişəm və təşkilatın, Milli Dəyərlərin Qorunması Təşkilatının möhürünə də onun bu emblemini vurmaqla yaşadıram. Evlatlarıma deyirəm, yaxınlarıma deyirəm, elədiklərim aşkardır, hər kəs bilir, mənim sinəm açıqdır, dəftər oxumaq olar kitab kimi. Və demişəm ki, məndən sonra, mən inanıram ki, evlatlarım, ən əsası qızım, könül bu işi davam edər. Başqa cür ola bilməsin.